Onlardan birini əməkdaşımız Mürvət işıqlandırıb. Bir bu, problemi araşdırıb bizim Mürvət. Bu məsələdə Mürvətin maraqlı bir sujeti var, izləyək. Mürvət araşdırıb məsələni. Elə Mürvət həmin satış nöqtəsinin düz qarşısında oldu. Mürvət orada çəkilişdə olarkən prekanlardan sürüşüb, yıxılıb. Həmin o sujeti təqdim edək, təhlükəli yolu göstərəcəyik. Mürvət oradan yaxşı bir sujet hazırlamışdı bizim müxbirimiz. Bizim Mürvət də getdi yerindəcə araşdırdı. Mürvət də getdi, o görüntülərin səbəbini araşdırdı ki... Bizim Mürvət getdi, məsələni işıqlandırdı, vətəndaşları danışdırdı. Mürvət soruşur ki, niyə bit pazarı? Deyir, burada hər şey var da. Mürvət çimərlikdədir, düzdür, çimərlik geyimində deyil. Mürvət sabahın xeyir. Müxbirimiz Mürvət, onunla başlamışdı məsələ. Bizim Mürvət bu məsələnin üstünə düşdü. Əslində, çox adam bilmir bunu. Əməkdaşımız Mürvət birbaşa hadisənin içində olub, həmin ərazini Mürvət gedib araşdırıb. İzləyək. Bizim Mürvət də gedib elə yerləri tapıb, üzə çıxarıb araşdırıb. Bizim əməkdaşımız Mürvət orada oldu, həmin parkda. Əməkdaşımız Mürvət də hadisəni isti-isti elə yerindəcə işıqlandırıb. Mürvət neçəsini yaxınlaşıb soruşur, qardaş, niyə keçirsən? Əməkdaşımız Mürvət əlaqə saxladı ki, bəs qardaş, yazmışsan ki, problemlər var, gəlirəm. Görək, Mürvət hadisə yerindən yeni nə çəkib? Mürvət yollandı həmin əraziyə, Saray qəsəbəsində. Və Mürvətlə əlaqə yaratmaq. Bizim əməkdaşımız Mürvət yanğın yerindədir. Bu barədə əməkdaşımız Mürvət əla bir sujet hazırlayıb. Baxaq. Mürvəti salamlayaq, görək bizi eşidirmi? Mürvət, hər vaxtınız xeyir. Bizim Mürvət də getdi, yerindəcə araşdırdı. Mürvət yenə oradaydı, çəkdi. Əməkdaşımız Mürvət birbaşa hər iki tərəfi işıqlandırdı, hər iki tərəfin fikrini aldı. İndi Mürvət yoldadır. Buraxılış ərzində, bəli. Bazara gedir, bəli. Mürvət getdi, sakinlərin problemləri ilə maraqlandı. Çox qəribə bir müəmma var ortada və bu müəmmanın içində yenə də fədakar müxbirimiz Mürvət var. Mürvət də getdi, görək nə məsələdir? Mürvətdən mükəmməl bir reportaj olacaq. Bizim əməkdaşımız Mürvət gedib dondurma istehsal edən müəssisələrdən birində çəkiliş də aparıb. Bu sujeti elə bir şəxs hazırlayıb ki, illərdir o da ev problemi ilə mübarizə aparır bizim əməkdaşımız Mürvət. Mürvət, bizi eşidirsənmi? Son vəziyyət nə yerdədir? Yanğından nə xəbər var? Şikayət sujetləri ilə məşhur olan müxbirimiz Mürvət Zalikoğlu dəfələrlə gedir, qapı-qapı düşür, qapılarında yatır, o adamları tapa bilmir. Vətəndaş necə tapsın? Hələ o Mürvət zəng eləyəndən sonra düşüb memarın yanına ki, görək nə məsələdir. Bazardakı ən isti-isti xəbərləri Mürvət bizə bağlantı ilə çatdıracaq. Bizim döyüşkən müxbirimiz Mürvət ora yollandı. Efələ baxın, ondan milyonlarla pul qazanırsınız. Neyini yək? Mürvəti göndərək Parisə sizin bir reportaj hazırlasın. Yeri var amma. Qaləmi qatarıyı bir-birinə. Ay qardaş, səni bura kim çağırıb, onu soruşuram. Mürvət yenə öz amplasındadır. Mürvət yenə əsəbləşib, coşub, ənənəvi olaraq dinamik, emosional sujetlərin müəllifi kimi tanınır. Can yandırır, həqiqətən. Mesajımız var, yazıb tamaşaçımız, səşənbəniz mübarək olsun. Aparıcılar Rahil bəy, Sevdə xanım, jurnalist Mürvət, Mürvəti yazıb tamaşaçımız. Mən səni tanıdım, Mürvət Zalikoğlu sən. Sənə pərəstikarlıq eləyirəm. Həqiqəm. Yaxşı, boş. Beşliydin də sən, gəldin ayırmaya. Salyan rayon, Çuxanlı kəndindən yazıblar. Çuxanlı deyəndə Mürvət yadıma düşür. Mürvət də Salyanın Çuxanlı kəndindəndir və Çuxanlının fəxr ediləsi oğludur demək olar. Bizim Mürvətin 35 yaşı tamam oldu. Biz Mürvəti təbrik eləyirik. Həm teleməkanın, həm də ARB televiziyasının ən fədakar jurnalistlərindən biridir. İşini, peşəsini vicdanla yerinə yetirən, peşəkar yerinə yetirən və sevilən müxbir. Artıq çəkilişlərə gedəndə onu tanıyırlar. Tanımaqları məlum məsələdir. Bir də reaksiya verirlər. Bu oğlan yenə gəldi. Sən Mürvətsən, sən yenə gəldin. Mürvət harada varsa problemin üstünə getmək var, araşdırmaq var, tələb etmək var və buna görə də işinin peşəkarı olaraq sevilir, dəyər görür.